Salam, xoş gəltdiniz sizi, dəyərlə izləyicilər. Bu gün İslam və məişət zorakılığı barəsində danışacağıq. Məişət zorakılığı bütün dövrlərin aktual sosial fenomenidir və görünən budur ki, həlli çətin olan problemlərdən biridir. Təsəvvür edin, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına əsasən, bu gün Dünya üzrə hər 3 qadından biri öz həyat yoldaşı və partnyoru tərəfindən zorakılığa məruz qalır. Bu hələ statistikaya düşən hallardır. Qadınlar arasında nə qədər səssiz qurbanlar var ki, bir çoxu da məişət səviyyəsində ailə üzvləri tərəfindən zorakılığa məruz qalır və qeyri-bərabər sosial normaların xofundan səsini belə çıxarmır. İslam dini zuhur etdikdən sonra şiddət məsələsinin qarşısının alınması üçün çoxsaylı tədbirlər gördü və buna görə göstərişlər verdi. Lakin təəssüflər olsun ki, bəzən cəmiyyət bu göstərişləri qulaq ardına alır və əhəmiyyət vermirdilər. Elə indi də vermirlər. Halbuki Allah'a və axirət gününə iman bəsləyən kəs bilməlidir ki, hər bir edilən əməlin sorğusulu mütləq onu gözləyir. İslam dininə görə cinsi ayrı seçkiləri yoxdur. Allah qatında mömin bəndənin kişi və qadın olmasının da heç bir önəmi yoxdur. Dəyərlə olmağın tək yolu təqvalı olmaqdır. Allah hər zaman insanların yaxşılıq və təqva uğrunda birləşməsini müsbət və zəruri hesab edib. Bir insanın təqvası Onun ailə üzvləri ilə münasibəti zamanı ortalığa çıxır. Öz xanımına qarşı şiddətə əl atan kəslər bilməlidirlər ki, Allah zorakılıq məsələsində gender ayrı-seçkiliyinə yol vermədən bunu ən pis əməl hesab edir. İslam dininə tənə ilə yanaşan və Quran ayələrini məsxərə edən bəzi kəslər tez-tez Quran qadını döymək icazəsi verir, deyirlər. Çox təəssüf ki, Bəzi dinlər arasında da bu fikir rəvaç tapıb. Təsəvvür edin ki, Nisa surəsinin 34-cü ayəsinin dilimizə edilən üç tərcüməsində onları döyün ifadəsi verilir. Yenə də vurun kimi tərcümə edilsəydi, mübahisə etmək olarardı. Bu tərcüməçilər döyün ifadəsini haradan çıxarıblar, yəqin bir özləri bilirlər. Son 2 əsrdə qadın haqqları məfhumu o qədər rəvaç tapıb ki, Bir çox İslam alimləri bu məsələni yenidən qabardıb və onu yenidən araşdırmağa başlayıblar. Bir növ yeni qiraət üsulu tətbiq edib və yeni nəticələrə varıblar. Və belə bir qənaətə gəliblər ki, ayədən məqsəd ayrılmaqdır. Buna baxmayaraq, çox təəssüf olsun ki, bəzi kəslər hələ də vurun mənasını dəstəkləyirlər. Lakin aləmlərə rəhmət olaraq göndərilən peyğəmbərmizin həyatında belə bir nümunə varmı? Yaxud imamlarımızın hansı biri öz xanımı ilə şiddətli dilində danışıb. Axı nə üçün bu kimi şeylər örnək götürülmür? Yaxud qısqançlıq barədə təkid olunan fikirlər səsləndirir və bunu dinə bağlayırlar. Halbuki müasir psixologiya qısqançlığı psixoloji çatışmazlıq hesab edir. Bütün bunların səbəbi sadəcə qeyrətlə qısqançlığı bir-birindən ayıra bilmədiklərinin görədir. Hər bir halda görürük ki, bir insan şiddət tərəfdarıdsa, hər yanda şiddəti təsdiqləyən şeylər tapacaq. Necə deyirlər, əlində çəkic olan kəs hər şeyi mismar görəcək. Nəticə əldə edirik ki, sağlam şəkildə qurulan ailələrin idarə olunması da sağlam olacaq. Özünü İslam əxlaqı və ədəbi ilə zənnətləndirən ailələr çiçək açacaq və cəmiyyətə pak səmərələr verəcək. Şiddət əsla çıxış yolu deyil. Məsələni daha da bərbad edir. Bəli, mübahisə fikirlərin üst-üstə düşməməsi mümkündür, ola bilər. Bu əsla problem deyil. Problem məsələnin düzgün şəkildə həll olunmamasıdır. Sonda isə Hzərt Peyğəmbərimizdən nəql olunan bəzi kəlamlara diqqət edək. Hzərt buyurub: "Təcrüb edirəm o kəsə ki, öz qadınını vurur, halbuki vurulmağa özü o qadından daha layiqdir." qadını taxta çubuğ ilə vurmayın çünki bunun qısası vardır. Yenə həzrət buyurub: Kim öz qadınına şillə vursa, Allah odlar xəzinəsinin malikinə əmr edər ki, cəhənnəm odunda onun üzünə 70 şillə vursun. Hamı bir-birinə Allahın əmanətidir. Gəlin bu əmanətləri qoruyaq.